Salam dəyərli izləyicilər, bugün sizə Xırdalanda, prospekt yolunun kənarında düşmə bir qiymətə mənzil çəkib təqdim edəcəm. Deməli, mənzilimizin ilk öncə giriş qapısından başlayıram çəkişə. Gördüyünüz kimi giriş qapısıdır. Koridor hissəsi çox genişdir, yəni 101 kvadratdan ibarətdir. Əlmiyanlı təcili satışdır. Satış qiyməti 95.000 manatı, yenə də real alıcı olarsa qiymətdə endirim olacaq. Dəyərli müştərilər, evimizin giriş hissəsidir, gördüyünüz kimi. İsti poldan ibarətdir. Mən sizə hal-hazırda qonaq otağını çəkib təqdim edirəm. Belə bir geniş qonaq otağı var. Çox gözəl dekorla yığılıb. Binamızın qarşısından şəhərə doğru avtobus və taksilər hərəkət edir. Köhnə bazar, təzə bazar binamızın yaxınlığındadır. Heydər Parkı, Misir Parkı. Yəni bütün, belə deyim, Xırdalanın ən gözəl yerlərinə yaxındır. Çox əlverişli bir yerdə yerləşir. Sanitar qovşaqları ayrı-ayrıdır. Gördüyünüz, mən sizə sanitar qovşağını çəkib təqdim edirəm. Bütün aksesuarlar quraşdırılıb, hazırdır. Gir yaşa mənzildir. 13 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Gördüyünüz kimi çox gözəl dizaynla təmir olunub. 101 kvadratdan ibarətdir. Mən sizə deməli uşaq yataq otağını çəkib təqdim edirəm. Gördüyünüz kimi uşaq yataq otağıdır. Digər yataq otağını çəkib təqdim edirəm. Bu yataq otağı da olduqca genişdir. Mənzilimiz çox gözəl qiymət təklif olunur. 101 kvadratda 95.000 manata təklif olunur. Real alıcı olarsa qiymətdə endirim olacaq. Təcili satılır. Və evimizin mətbəx hissəsini çəkib təqdim edəcəm. Gördüyünüz kimi mətbəx də çox genişdir. Mətbəxdən balkona çıxış var. Görürsünüz. Binamızda bütün kommunallar mövcuddur. Bu da mənzilimizin balkon hissəsidir. Tam yaşayışlı binadır. Binamızda tam yaşayış var. Dəyərli müştərilər, bir daha xatırladıram. 101 kvadratdır. Satış qiyməti 95.000 manatdır. Hal-hazırda bu qiymətə bazarda belə bir ikinci əlverişli variant yoxdur. Buyurub gəlib baxa bilərsiniz. Prospekt yolunun kənarında yerləşir. Hörmətli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakını satmaq istəyirsinizsə bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zaman çəkib satışa nail olaraq vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Təşəkkürlər.